qaz və işıqla bağlı yeni qaydalar. Azərbaycanda şəhər və rayon üzrə elektrik enerjisinin, qaz və su təhsil şəbəkələrinin və sistemlərinin həmin sistemlərdə mövcud qoşulma imkanlarını əks etdirən məlumatların, mühəndis kommunikasiya xidməti xidmətləri göstərən təchizat müəssisələrinin internet saytlarına yüklənməsinə görə məsul şəxslərin məsuliyyətə cəlb ediləcəklər. Oxu.az xəbər verir ki, bu barədə Baş nazir Novruz Məmmədov qərar imzalayıb. Yeni qaydalara əsasən, təchizat müəssisələri tərəfindən təyin edilən məsul şəxslər məlumatlarının internet saytlarının yerləşdirilməsinə və ya yenilənməsinə görə intizam məsuliyyəti daşıyacaqlar. Bu qaydaların məqsədi mikro, kiçik və orta sahibkarlıq subyektlərinə, kommunal xidmətlərə qoşulma ilə bağlı ətraflı məlumat alma imkanının təmin edilməsindən ibarətdir. Dinlədiyiniz üçün təşəkkürlər. Dinlədikdən sonra Mirtəvə kanalına abunə olmağı unutmayın.